Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Ölkə təbii ki, 9 fevral seçkilərindən sonra həmin seçkilər əsas gündəm mövzusuna çevrilir. Amma bir də 15 fevralda Münhendə Azərbaycan Prezidenti ilə Ermənistan Baş Naziri arasında debat baş verdi. Münhendə keçirilən debat haqqında dünya mediaları fərqli yazdılar, Azərbaycan mediaları başqa yorumlar sərgilədilər və təbii ki, bununla bağlı xüsusi fikir sahibləri var və onların fikirlərini öyrənmək maraqlı olardı. Təbii ki, bizim izləyicilərimizin əksəriyyəti bugünlər yenə də seçkiyə bağlı, seçki ilə bağlı məsələlərə diqqət yetirirlər. Bizim kanalımıza olan maraqdan yola çıxaraq bunu deyirəm. Amma təbii ki, 15 fevral seçkiləri, 15 fevral deməli, olayı və 9 fevral seçkilərindən sonra baş verənlər də hər zaman diqqətimizdə olub. Ona görə bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü verilişimizə tanınmış ekspert İlham İsmaili dəvət edir. İlham bəy, xoş gördük sizi. Təşəkkür edirəm, xoş bulduq. İlham bəy, qısaca olaraq 15 fevralda Münhendə nə baş verdi və 15 fevral Münhendə Azərbaycan Prezidenti ilə Ermənistan Baş Naziri arasındakı debatı bir ekspert olaraq, mütəxəssis olaraq necə dəyərləndirə bilərsiniz? Sağ olun. Münhendə baş verən debat, yəni bu 3 gün ərzində, söz edildiniz, 3 gün ərzində Azərbaycanda 2 rəy formalaşıbdır. Rəyin hər ikisi radikal rəydir. Yəni ki, bir tərəf həddindən artıq məsələni belə də qabartmaqla, şişirtməklə, hətta sanki Qarabağ üzərində Qarabağı azad eləmişik, qələbə çalmaq kimi təqdim eləyir. İkinci tərəf isə daha çox yenə radikal xətt seçib, daha çox üstündən xətt çəkməklə məşğuldur ki, bütün bunlar hamısı yararsızdır, düzgün deyildir. Mən hər iki tərəfin mövqeyini müəyyən mənada yanlış hesab edirəm. Düzdür, müəyyən düz tərəflər də var, amma yanlışlıqlar var. Burada bir ortaq mövqe lazım. Yəni maksimalist yanaşmalar. Yanaşmadır, hə, və burada da ona görə də düzgün rəy formalaşmır. Mühim təhlükəsizlik konferansı hər il fevral ayında keçirilir. Və ümumiyyətlə, belə tədbirlərdə Azərbaycanın istifadə eləməsi maksimum lazımdır. Yadınızdadır mı, biz Birləşmiş Millətlər Təşkilatında son belə də ki, görüşdə dövlət başçısının iştirak eləməməsini bir növ qəbahət kimi fikirləşdi ki, Paşinyan gedir, orada danışır, gərək bunun cavabları veriləydi. Mühim təhlükəsizlik konferansında elə bir yerdir ki, orada o, bizim mövqeyimiz görsənməlidir. Bu debatda da müəyyən mənada görsəndi. Amma yenə deyirəm, bu indiki təbliğ edirlər ki, çox böyük qələbə qazanıldı plan. Yox, biz bir neytral adam olsaq, biz deyəndə kənar neytral adam kənardan baxsa, təbii ki, İlham Əliyevin, Azərbaycan Prezidentinin, Ermənistan Baş Nazirinin üstün mövqədə olduğunu daha belə deyək ki, keyfiyyətli görsənir. Amma biz bu işin içində Azərbaycan xalqı olaraq daha çox nəyi gözləyirdik? Bəli, Azərbaycan Prezidenti bəzi məqamlara toxundu. O məqamlara ki, toxunmaq vacib idi. Tarixin dərinliyinə getməyi mən səhv hesab edirəm. Yəni, çünki həm qarşıdakı Mühen Təhlükəsizlik Konferansında orada paneldə iştirak edən jurnalistlər üçün, həm ümumiyyətlə Avropalı üçün bütün bunlar maraqsızdır sözün həqiqi mənasında. Amma müəyyən aydınlıqlar gətirilməli idi. Bəzi məsələlərə yerində düzgün cavablar verildi. Bəzi məsələlər deyəndə bilirsiniz, Azərbaycanın ərazi bütövlüyü məsələsi bizim üçün çox vacibdir. Bu məsələdə qeyd olundu. O, xüsusilə vurğulandı ki, əgər siz özünüzü bu millətlərin müqəddəratını təyin etmə prinsipindən belə spekulyasiya edirsinizsə, yəni Azərbaycan torpaqlarında tapa bilməzsiniz. Və bu mövzunu genişləndirib onların o ideyasını, o dənizdən dənizə ideyasında tənqid eləmək olardı ki, siz bu iddialarla yaşayırsınız. Nəinki Azərbaycanın dünyanın bir çox dövlətlərinə, o cümlədən Türkiyəyə... Bu qeyd hətta, olunmayan nöqtələr. Bu qeyd olunmayan nöqtələrdir. Bəli. Bunlar demək olardı, yəni ki, o Avropalı üçün və daha maraqlı idi. Bu mövzuda isə ki, yəni ki, tarixdən qarşılanmaq, tarixdən o kürək çaydan falan, sanki bir şey dediniz, 1988-ci ili elə bilir ki, yaxın tarix. Yaxın tarix də öldü, 1988-ci ildə hadisələr başlayıb və biz tarixdən danışırıq. İndiki aktual olan məsələ başqalarıdır. Amma mən yenə deyirəm, müəyyən məsələlər vardı ki, Azərbaycan Prezidenti toxundu və orada müəyyən üstünlükləri də görsəndə və bu deyilməli idi. İkinci bir tərəfdəki, xüsusi olaraq ki, bunun üstündən xətt çəkir ki, yox, belə olmalıdır, o da yanlış fikirdir. Yəni, bir tərəf vardı. Sadəcə olaraq, bilirsiniz bunlar, Rüfət bəy, nədən qaynaqlanır? Azərbaycan dövlət başçısı Qarabağla bağlı olaraq mütəmadi, belə deyək ki, əvvəllər olduğu kimi, 2016-cı ilə qədər olduğu kimi, o ritorika ilə danışmır. Son vaxtlar axırıncı dəfə biz Valdayda eşitdik də, yəni bir nida işarəsi. Ondan sonra yeni il təbrikində çox belə könülsüz bir Qarabağ məsələsinə toxunuldu. Qarabağa gedəcəyik,
Qarabağa gedəcəyi başqaları deyə bilər. Mən hesab edirəm ki, dövlət başçısı Qarabağı azad edəcək deyilməlidir. Bu çox vacib şey. Yəni, üzrünüzdən bayaq söhbətimizin əvvəlində də mən hələ veriliş başlamışda dedim ki, Yunanlar da İstanbula səfər edilir, gedib gəlirlər. Amma fakt budur ki, 500 il bundan qabaq türklər alıblar və Yunanlar oraya turist kimi gedib gəlirlər. Belə çıxır ki, biz daha vaxta turist kimi gedib gəlirəcəyik. Yəni, bu məsələdə mühim məsələsini yəni deyirsiniz. Bütövlükdə götürəndə bəzi məqamlar buraxıldı orada. Deyiləsi məqamlar vardı ki, onlar buraxıldı. Mən çox üzrünüzdən bir məsələni xüsusilə vurğulamaq istəyirəm. Xocalı soyqırımı ilə bağlı olaraq deyilənlər, Mütəllimovun adı 3 dəfə səsləndi. Və argument faktı qəzetinə istinad. Ən gözəl söz orada ilə Thomas Deval'ın Qarabağ kitabına görünüsat. İstinadan demək olardı ki, sizdəndən əvvəlki prezident, Ermənistan dövlət başçısı Serj Sarkisyan orada deyir ki, Azərbaycanlılar elə bilirdi ki, biz dinc əhaliyə qarşı heç bir mübarizə aparmadık. Xocalıdan sonra o fikir dəyişildi. O fikir dəyişildi. Yəni, biz orada iştirak elədik. Ən az bunu elə öz prezidentlərini, yəni ki, Paşinyandan əvvəlki prezidentə istinad edib demək olardı ki, sizin öz prezidentiniz etiraf elədi bu cinayəti faktiki olaraq. Mən belə hesab edirəm. Yəni, Paşinyanı susturmağın ən optimal yolu, siz demişkən, əgər geri şeydən yüksək səviyyədə hazırlıq olsaydı, məsələn, mən açığı Kürəkçay ilə bağlı, Türkmənçay ilə bağlı prezidentin mövqeyini ifadə etməsini də gözləmirdim. Yəni, onu ifadə edibsə də bunu təqdir olunmuş hesab edir, amma daha yaxşı hazırlanıb. Məsələn, siz dediyiniz kimi Devaldan misal gətirsəydi. Yox, nəinki bu, başqa məsələ məqamlar da vardı. Bilirsiniz nə dedi? Avropaya, dünyaya mesaj vermək lazım idi ki, bu adamlar status quo-nu uzatmaq üçün, bundan əvvəlki prezidentləri də, özü də bu məsələni uzadır və bu məsələ düz orada bir variant oldu ki, başqa variantlar da mümkündür. Yəni ki, açıq şəkildə hərbi məsələni deməsə də, yəni başqa variantlar həlli yolları olacaqdır. Bu lazımlı nöqtəyi nəzərdir. Bunu demək lazım idi, amma daha sərs demək lazım idi. Hətta vaxt verilməlidir və Avropaya müraciət eləmək lazım, dünyaya müraciət eləmək lazım idi ki, təhlükəsizdir, orada hər hansı bir müharibə yaranırsa, çatışma yaranacaqsa, bunu səbəbkarı Ermənistan. Aydındır. İlham bəy, mən sizə, bəlkə də bizim izləyicilərimiz üçün də maraqlı olar, belə bir yazıya rast gəldim bu günlər. Təbii ki, Azərbaycan qəzetindən seçmələrdir. 1918-ci ildə rəsmi dövlət qəzeti olan Azərbaycan qəzeti 18-ci il oktyabrında yazırdı. Erməni silahlı dəstələri Qarabağdakı türk rəsmilərinə silahları təhvil vermələri və əfv olunmaları üçün müraciət edib. 22 oktyabrda qəzet bildirir ki, Qarabağın erməni əhalisi Azərbaycan ordusunu duz çörəklə qarşılayır və Azərbaycan təbəliyinə qəbul olunmaq üçün kütləvi şəkildə müraciətlər edir. Bəlkə də İctimai qınaqlar, məsələn, Münhendən sonra siz dediyiniz kimi cəmiyyətdə yaranan ikili fikrin əsas səbəbi budur ki, 100 il bundan öncə cümhuriyyət qurucularımız yalın əllə, olmayan ordu ilə, yəni çox çətin durumda, təbii ki, Osmanlı Türkiyəsindən dəstək var idi, Qafqaz İslam ordusunun dəstəyi var idi, amma o dönəmdən bu dönəm müqayisə eləyəndə durum olduqca ağır idi. O dönəmdə separatçı üsyankar ermənini diz çökdürmüşdülər Qarabağda. Bugün isə Cənubi Qafqazın inkişafda lider dövləti kimi iddia etdiyimiz Azərbaycan yalnız lingvistik qələbəni qeyd edir. Bax, bəlkə də insanların, yəni cəmiyyətdə bu məsələyə olan münasibətin bir az da aqressiya müstəvisinə keçməsində bu fakt önəmlidir. Sizin buna münasibətiniz necədir? Əvvəl onu tarixi fakta istəyirəm münasibətini bildirəm. Bu təkcə həm 18-ci ildə oldu, həm də 20-ci ildə. 20-ci ildə. İşğaldan, yəni ki, Qızıl Ordunun işğalından bir neçə gün əvvəl General Həbib bəy Səfərinin, Səlimbəyli. Onun çox möhtəşəm əskəran döyüşü, Tuşuya girməsi, bütün bunlar hamısı göstərir ki, sözün həqqi mənasında o dördü siz deyən kimi yalın əllərlə, çətin bir durumda, çətin bir vəziyyətdə əsas məqsəd nə olubdur? Qarabağı azad eləmək olubdur. Qarabağı erməni silahlı dəstələrindən azad eləyib. Biz indi sülh danışıqları aparırıq da, siz deyən kimi də. Adını da qoymuşuq, mərhələli sülh danışıq. Plan belə həll olunmalıdır. 27 ildə əmələ gəlmir də bu, 94-cü ildən üzvbəri. Deməli, mərhələli azad etmə planına fikirləşmək lazımdır. Bu döyüş olmayınca, 1-2 döyüş olub, sadəcə döyüş yox, yaşayış məntəqələri azad eləməyincə, erməni heç vaxt bizə könüllü şəkildə sülh danışıqları ilə, bundan sonra ən böyük demokrat erməni gəlsin hakimiyyətə belə, heç bir şey olası deyil. Məhz döyüşlə güc göstərməsək,
Dünya belə quruldu bey. Dünya güc göstərməsək Ermənistan heç vaxt masadan keçməyəcəkdir. Bizdən o deyirsiniz ki, o dövrdə dedilər ki, təbəliyini qəbul edirik, müraciətlər edirlər. Onda müraciət edəcəklər. Yeri gəlmişəm, bilirsiniz də bu seçkilərdə 60 erməni onlayn olaraq seçkilərdə iştirak eləyibdi. Bu ermənilərin özlərinin dediyi məsələlərdir. Deməli oradakı vəziyyətdən yeri gələndə istifadə etmək lazımdır. Bu da bir məsələnin bir tərəfidir. Yəni 60 erməni faktiki olaraq Azərbaycanın keçirdiyi seçkini hüquqi cəhətdən qəbul etməsidir. Ermənilər özü də yazırdı ki, belə getsə Azərbaycana tərəf çox erməni baxacaq, nəinki 60 erməni. Yəni yeri gəlmişkən bu momentdən, bu andan istifadə etmək lazımdır hər iki tərəfdən. Çox təəssüf ki, o güc göstərilmir. O ritorika ki, bu məsələlər ki, davam eləyəcəyi. Mən bura gəlməmişdən qabaq elə bir Rusiya mətbuatının bu Mühen görüşünə bir münasibəti, politologun münasibətini baxdım. Yazır ki, bir anlığa fikirləşmək olar ki, müharibə qaçılmazdı da. Amma deyir ki, yox, qarşıda hələ 9 fevral seçkilərinin davam eləyəcək. Ola bilsin ki, hakimiyyət tranzit olsun. Ardınca yazır ki, Avropa çempionatının 4 oyunu keçiriləcək, 12 iyunda. Bunlar hamısı geri salacaqdır və məsələlər uzanıb gedəcəkdir. Bilirsiniz, hər dəfə 31 martda da geri gəlmiş ki, Dağlıq Qarabağda seçkilərdir, həm prezident, həm parlament seçkilərdir. Biz hər bizim il, soyqırım üçün hər il bizim hər il belə məsələlərə vaxt itirək ki, bugün Avropa oyunlarıdır, gələn il hansısa bir oyun keçiriləcək, indi onlarda hansısa tədbir keçirilir, Rusiyanın nümayəndəsi gəlir, deyir ki, siz buna mani olmayın, sərhəddə qarışıqlıq olmasın, bütün belə bir 27 il keçibdir. Bir 27 il də keçsə, mümkün olmayacaq, bir oturmaq bir də geri qayıtmayacaq. Biz məsələni çox sürətlə və tezliklə həll eləməliyik və mühim görüşünə də, münasibətdə, əks mövqeyin, yəni ki, onu bir mənada şəkildə qaralayanların da əsas bir içindən gələn odur ki, bu məsələ yazı şəkildə, siz deyən kimi, lingvistik şəkildə qələbə olmaz. Qələbə real olmalıdır. Reallığı görməyincə, o qədər söz deyək ki, necə ki, bir nida işarəsi sözü vardı, yaddan çıxdı, getdi. İndi də bu məsələ bir aydan sonra yaddan çıxıb gedəcək, bəlkə də daha tez yaddan çıxıb gedəcək. Bizə real qələbə lazımdır, lingvistik qələbə yox. Çox təşəkkürlər. İlham bəy, bir də biz 9 fevral seçkilərindən bir həftədən biraz artıq vaxt keçib. Yəni, əslində, seçki də demək olmaz. Cəmiyyət böyük ümidlərlə getdi seçkiyə. Mən nəyə görə bu verilişdə bir də seçki mövzusuna qayıtmaq istəyirəm? Bəzi ekspertlərin, politologların fikrinə görə bizim bu seçkilərdə, bu şəkildə antidemokratik, saxta seçkilərin keçirməsi Qarabağdakı əlimizi də bağlayır. Qarabağ məsələsindəki də əlimizi bağlayır. Mən istəyərdim, bir mütəxəssis kimi Qarabağ və Azərbaycanda demokratik seçki bir-birinə nə dərəcədə bunları bağlıdırlar? Qarabağdakı uğurlarımızda demokratik seçkinin nə kimi rolu olurlar? Bunu istəyirəm sizdən işlər. Rüfət bəy, sülh danışıqları aparırıq da. Sülh danışıqları aparırıqsa, burada demokratik məsələ öndədir. Yəni ki, ölkənin imici məsələsi çox öndədir, sözün həqqi mənasıdır. Çünki sülh danışıqları gedir və burada vasitəçi dövlətlər var, beynəlxalq ictimaiyyət var. Azərbaycanda insan haqlarının pozulması, xüsusilə seçkilərin saxtalaşdırılması və artıq ifadələr belə deyilərsiniz, xarici mətbuat edir. Bu ölkə özünə xas növbəti seçkini keçirdi. Fikir verirsiniz. Yəni, aşağılama əslində. Bu deməkdir ki, o deyirsiniz ki, təbəliyini qəbul elədi ki, o dövrdə. Bu məsələlər, bu münasibətlər o erməni tərəfin bizə münasibətində bir minus yaradır, mənfili yaradır ki, siz öz vətəndaşlarınıza münasibətiniz, öz seçkiləriniz beləcə bizə necə münasibət bəstələyəcəksiniz? Bu nöqtəyi nəzərdən, bu mənada keçirilən hər hansı bir antidemokratik seçki, ümumiyyətlə tədbir, bir seçki yoxdur bizdə bələdiyyə, parlament seçkiləri, prezident seçkiləri, bütün bunların hamısında beynəlxalq ictimaiyyət, mənfi imiş, rəy formalaşırsa, bu bizim Qarabağ danışıqlarında bizə çox minus gətirən bir məsələdir. Və ona görə də Dağlıq Qarabağa gəlib gedən rəsmilərin sayı get-gedə artır. Fikir vermişsiniz də, kongresmenlər, senatorlar və s. Hənsə bir yarışların keçirilməsi, bütün bunlar hamısı bizim nədərdir? Onlar da bir müsbət obraz yaradılar. Onlar da erməni lobbisi köməklə təbliğatlarını aparlaşır. Bax, biz burada azad cəmiyyət qururuq, demokratik cəmiyyət qururuq. Faktiki elə deyil. Hamımız bilir ki, hansı vəziyyətdir orada. Bunu qoyulur, ona görə də bizə, bax, bu cür 9 fevral seçkisinin sülh danışıqlarına böyük mənfi təsiri var. Mən niyə xüsus sülh danışıqlar? İki diktator bir-biri ilə dalaşa bilər. Hitlerin, Stalin bir-birini qırırlar, müharibə edirlər. Orada demokratiya fikirləşilmir də, torpağın azad edilməsi. Biz müharibə eləsək,
Biz deməliyik ki, yaxşı bu seçkini tərk etdi, seçkini imtina edir. Mövcud status quo-da bəli, məsələmizi həll edirik, torpağımızı azad edirik. Bundan sonra nə olur olsun. O ondan sonra seçkini demokratik keçirməsi sözün həqiqi mənasında və yaxud da ki, qeyd edəm, bizim daxili işimiz olar, bir fikirləşək görək nələr var. Amma əsas məsələ torpaq məsələsidir. Burada sülh danışıqları varsa, seçki də bizim imicimizi formalaşdıran bir hadisədir, bir tədbirdir. Bu mütləq demokratik olmalıdır. Aydındır. İlham bəy, yəqin izləyicilərimiz də bizimlə razılaşarlar ki, ötən il, yəni 2018-ci ildə Ermənistanda Paşinyanın seçilməsi və belə deyək, Cənubi Qafqazda o Gürcüstan demokratiya mücadiləsində öndə idi. Biz isə ermənilərlə təxminən aşağı-yuxarı bölüşürdü ikinci, üçüncü yerlər. Amma Ermənistan birdən irəli sıçradı. 90 pillə yuxarı. Çox, çox, yəni çox böyük sürətlə sıçradı. Və artıq dünya Paşinyanın timsalında erməni xalqının Qarabağ məsələsində də haqlı olduğu qənaətinə gəlməkdir. Bu, böyük bir faciədir bizim üçün. Bax, ona görə mən əvvəlki verilişlərimizdə də dedim, indi İlham bəyin də yanında deyirəm ki, 9 fevral seçkiləri bizim dünyaya, sizin dediyimiz kimi, öz xalqına yaraşan seçki keçirdi, öz dövlətinə yaraşan seçki keçirdi, imzini yaradı və biz bu imzi dağıtmalıyıq. Necə dağıtmalıyıq? Şübhəsiz ki, demokratik seçki ilə. Mən istəyərdim, seçki ilə bağlı əməkdaşlarımızın qısa sujetləri var, onları izləyək, ondan sonra elə seçki ilə davam edəcəyik. Siz prokuror işçisi deyilsiniz, məhkəmə oradan... Proqramımız davam edir, əziz izləyicilər. Verilişimizin qonağı, tanınmış ekspert, təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmailiyev. İlham bəy, biz istər-istəməz təbii ki, ölkəmizin əsas gündəm məsələsi olan bir daha seçkiyə qayıtdıq. Mən istəyərdim ki, gələcəkdə, yəni Azərbaycanda gedən proseslər, bax bu 9 fevral seçkisindən sonra, bir də 15 fevral Münhen görüşündən sonra ölkədə baş verə biləcək proseslər hansı məzraya yönələ bilər? Bax, bununla bağlı bir ekspert kimi sizin fikrinizi öyrənək. Mən əvvəlcə sizin fikrinizi, əvvəlki fikrinizi biraz inkişaf elətdirmək istəyirəm. Paşinyan təcrübəsiz ola bilər. Paşinyan ingilis dilini zəif bilə bilər. Paşinyan danışıqlarda professional görsənməyə bilər. Amma Paşinyan Ermənistana bir demokratik imic geyindiribdi. Bu daha üstündür. Real səs alındı. Və bizdə keçirilən seçkilər isə və bundan əvvəlki seçkilərdə bizdə tamam başqa bir imic formalaşdırıbdır. Bunu tərəziyə qoysaq görərik ki, hələ təcrübəsizin demokratik imici daha üstündür və bizim Qarabağ məsələsində bizim əleyhimizi işləyir. Siz deyən ki, faciədir sözün həqiqi mənasında. Bu həm daxildə bizim üçün faciədir ki, bizim nədərdir? Ölkədə Gürcüstan da ərazi itkisinə məruz qalıbdır. Gürcüstanda demokratik prosesdir və dünyanın bütün dövlət başçıları Gürcüstana gələndə birinci sözləri bu olur. Gürcüstanın ərazi bütövlüyü təmin olunmalıdır. Yadınızdadır mı? Merkel gələndə hətta sərhəddə qədər getdi çıxdı və binoklundan baxdı, dedi ki, bu torpaqlar nə vaxtsa qayıdacaq. Bizə bunu deyən yoxdur. Bilirsiniz nədir? Həmən o seçkinin elə demokratik keçirilməməsinin səbəbləri, nəticələridir ki, bu bizim üçün belə ağır nəticələrə gətirib çıxara bilir. Yəni ki, o rəy belə formalaşır. O ki, qaldı siz dediyiniz kimi, gələcək necə olacaqdır? Bu proseslər mən deməzdim ki, hakimiyyəti möhkəmlədəcəkdir. Bu proses, siz fikir verdiniz, seçkilər, əvvəlki istənilən bir tədbir, tədbirdən sonra görülən tədbirlər insanlarda, cəmiyyətdə bir xof yaradırdı, qorxu yaradırdı. Artıq o xof və qorxu yoxdur. Demirəm ki, tamam elə itibdir, amma yoxdur. Siz seçkilərdə kütləvi etiraz və kütləvi narazılıq hiss etdiniz də. Açıq şübhəsiz. Bu kütləvi narazılıq və kütləvi etiraz və bunun önündə artıq köhnə siyasətçilər yox, gənclərin də olduğunu gördünüz ki, gənclər daha çox... Aşbanın bundan bağlı maraqlı bir yanaşması var, İlham bəy. Deyir ki, daha çox namizədə seçkilə iştirak imkanı yaradıldı, amma seçilmə imkanı yaradılmadı. O daha çox namizədin bugün hakimiyyət görür ki, etirazları da daha çoxdur. Yəqin razılaşarsınız bundan. Yəni, bu etirazlar bir gün başqa bir forma alacaqdır. Bunu hakimiyyət görməlidir ki, bu proses sözün həqiqi mənasında fəlakət aparır, dövləti fəlakət aparır, dövlətçiliyi fəlakət aparır. Bunu qarşısını almaq üçün imitasiya xarakterli islahat yox, sözün həqiqi mənasında islahat aparmalıdır. Hansısa bir kadr dəyişikliyi yox, mahiyyət dəyişikliyi olmalıdır. Mahiyyət dəyişikliyi ilə seçkidən başlamalıdır. Biz çox istəyərdik ki, həm Qarabağ siyasətində, həm də seçkidə elə bir islahat başlayıydı ki, sözün həqiqi mənasında cəmiyyətdə bir toparlanma olaydı, cəmiyyətin gələcəyi ümidi olaydı. Gənclər də aqressiv yox, daha çox qurucu xarakteri daşıyırdı. Çox təəssüf ki, bu yoxdur və bu proses
istəyir kütləvi etiraz, kütləvi narazılıq, üstəlik Qarabağ məsələsi və üstəlik sosial-iqtisadi problemlər. Bu ölkədə yaxşı heç nə vəd eləmir, perspektivə heç nə vəd eləmir. Ona görə də mən çox istərdim ki, Azərbaycanda o ki, xarici mətbuatda tez-tez yazır ki, hakimiyyət tranzit olacaq və s. olacaq, olmayacaq bilmirəm, amma hakimiyyət fikirləşməlidir ki, imitasiya xarakterli yox, mahiyyət xarakterli islahat başlamalıdır və bu islahat sözün həqiqi mənasında yüngül keçməlidir. Dövlət, hakimiyyətlər gəldi, gedərdi, bunu əvvəl-axır bunlar da bilməlidirlər ki, keçsin. Hətta kim seçilirsə, demokratik yoldan öz üzvlərini kim seçilirsə seçilsin, amma demokratik yoldan seçilsin ki, bu ölkənin üzərindən təhlükə götürülsün. Faktik olaraq biz deyirik ki, Azərbaycan Cənubi Qafqazın regional bölgənin, regionun böyük dövlətidir, amma bu böyük dövlət bugünləri böyük görsənmir. Sözün həqiqi mənasında böyük görsənmir. Yəni, bu üç respublikanın içərisində Ermənistanın da, Gürcüstanın da perspektivi daha işıqlı görünür nəinki Azərbaycanın. Çox təəssüf ki, bu belə. Antidemokratik imiş gerçəkdən bir vətəndaş olaraq da biz də düşünürük. Ümitsizlik yaradır. Şübhəsiz. Təxminən 2 dəqiqəlik verilişimizin sonuna vaxtımız qalıb. Mən istəyərdim ki, sonda elə bu söhbətinizin davamı olaraq Qarabağ və demokratik seçki bu müstəvidə, bu tandemdə bizim izləyicilərimizə son mesajlarımızı verək ki, sabah demokratik seçki keçirilsə, Qarabağ məsələsində ciddi irəliləyişlər ola bilər. Sabah demokratik seçki keçirilsə, Azərbaycanın dünyada imicində dəyişikliyi ola bilər. Mən istəyərdim ki, bax, bu tandemdə söhbətimizi davam etdirək. Qarabağ və seçki. Rüfət bəy, biz dedik ki, danışıqlar sülh yolu ilə gedir. Müharibə yolu ilə getmiş ki, biz deyək ki, nəyisə gücləndirək, arsenalımızı gücləndirək və s. ordunu gücləndirək. Bu tamam başqa mövzudur. Müharibə söhbəti yoxdur ortalıqda. Gözləndirir, amma yoxdur ortalıqda. Sülh danışıqlar aparırsa, demokratiya bunun sözün həqiqi mənasında əsas lokomotiv olmalıdır. Bu işin aparıcı xətti olmalıdır. Siz təsəvvür edin ki, demokratik seçki keçirilir. Hamı bunu qəbul edir və bu demokratik yenidən dəxil yox da istəyir parlament, istəyir prezident seçkiləri olsun, istəyir bələdiyyə seçkiləri olsun. Bu məsələlər həll olunandan sonra siz biləsiniz bizim beynəlxalq rəydə imicimiz necə müsbət formalaşır və dünya Ermənistana təzyiq eləyir. Necə ki, Münhen konfransında daha çox aparıcı o moderator nəyi soruşurdu ki, siz beynəlxalq təşkilatlardan nə umursunuz, nə gözləyirsiniz, nə istəyirsiniz bunu eləmək? Deyir ki, təzyiq eləməyə. Təzyiq eləmək üçün mənim əlimdə əsaslar olmalıdır. Mənim demokratik imicim olmalıdır ki, söhbət, biz üzrünüm, Angoladan, Afrikadan imdad diləmir ya, dünyanın taliyini həll edən böyük dövlətlərdən, o böyük dövlətlərin əksəriyyəti, bilirik ki, 90%-i demokratik ölkələrdir. Və bu demokratik ölkələrdən özümüzü müsbət rəy formalaşdırmaq üçün biz bu işləri görməliyik. Bilirsiniz necədir? Siz fikir verin, qalib Ermənistanda bir 4 dövlət başçısı dəyişib. Gürcüstanda məğlubdular, belə də ki, indiki şəkildə orada da dövlət başçıları dəyişib. Biz isə belə bir şəkildə gedirik və bizə qarşı rəy mənfidir. Yeni deyirəm, başqası seçilsin, lap yaxın adamı seçilsin indiki prezidentin, amma həqiqətən seçki olsun. Bu seçki olmayacaqsa, Qarabağ məsələsində sülh danışıqları mənasız şəkildə uzanacaq və axırda torpağın itirilməsi ilə bitəcəkdir. Bunu bizim xalqımız da bilsin. Tamaşaçılarımız da bilsin ki, bu belədir. Ya müharibə olmalıdır, ya da sülh danışıqlarına gedirsə, demokrat olmalıdır. Çox təşəkkürlər İlham bəy, əziz izləyicilər. Biz bugün İlham İsmaillə, yəni təhlükəsizlik məsələləri üzrə ekspert, politoloq İlham bəy İsmaillə Münhen görüşü haqqında danışdı, Münhendəki debatdan danışdı və təbii ki, ölkəmizin əsas gündəm məsələsi olan seçkinin üzərindən keçə bilməzdik. O məsələlər, yəni seçki təbii ki, Münhen görüşü ilə ona görə bağlıdır ki, ölkəmizdə ən böyük dərdimiz, ən böyük problemimiz olan Qarabağ məsələsi də məhz onun həlli də məhz demokratik seçkidən keçir. İlham bəy, çox sağ olun. Bir də sizə təşəkkür edirəm. Sağ olun, var olun. Əziz izləyicilər, 24 dəqiqəlik verilişimizin sonuna gəlib çatdıq. Sağ olun, sağ ola qalın.